Qəzəb həyatımızdan keçsin ki, xoşbəxt olaq. Sözün əsl mənasında deyirəm vallahi. Qəzəbin izi həyatımızda qalmasın. Deməli, çox şey ürəyimizdən çıxıb və xoşbəxtiyik biz. Həyatımız şadlıq içində keçər. Həyatımızda qəzəb olmasa. Heyfdir, çox heyfdir ki, insan ona ayrılan ömrü ona buna əsəbləşməklə başa vursun, getsin kəzəblə halda özünə zərbə vursun, içini dağıtsın. Heyf də, ömür bunun sundu ki, insan əsəbi şəkildə bunu yaşasın, başa vursun. Hər kəsəb varsa, nədənsə xəbər verir. Nə, nədən xəbər verir dünya məhəbbətindən. Bu dəyərsiz dünyaya o qədər bağlanmısan ki, özündən çıxardır səni. Dünyama həqiqətən təkcə bir daha deyirəm, geyim deyil, maşın deyil. Müxtəlif şəkillərdə təzahür edir. Sərvətdir, məqamdır, şöhrətdir, həsəddir və s. Adam öz üzünə baxsın hissənəndə. Doğrudan bunu səvimli deyə bilsə, həll olunar. Desin ki, ayıbdır sənə, ayıbdır. Görsən, nəyə görə hissənirsən. Öz-özünə hərdən adam ayıbdır desə yaxşıdır. Desin ki, keşək kişisən, ayıbdır utan özündən. Bəzən bunu demək bəsdir ki, xeyli biz düzələyik, islah olaq, müalicə olunaq. Bir hədis deyim sizə, sözüm bu yerində. İmam Cəfər Sadiq əleyhissalamdandır. Buyurur ki, yaşiyat alə Muhammad İnnehu leysa minna man lam yamlik nafsahu indal ghadab. Buyurur ki, o kəsçi qəzəb zamanı özünə hakim olmur, o biz əhlibeytdən deyil. Bəs sizə elə bununla da sözü tamamlamaq olardı. Bununla da demək olardı ki, qəzəb mövzusu bitdi. Dəq qalanın özünüz düşünün. Müraciət eləyirdi, ey əhlibeyt tərəfdarları, Ey peyğəmbər ailəsinin tərəfdarları, kimsə qəzəb vaxtında özünə hakim değilsə, o biz ehlibeytdən deyil. O bizdən deyil. Hər yerdə bu sözü demir, leysə minna bizdən deyil. Bir neçə yerdə deyir. Biri də budur. Görün nə qədər çirkin xüsusiyyətdir ki, insanı hardan uzaqlaşdırır ehlibeytin vilayətindən. Ehlibeytin məhəbbətindən O çi insana nicat verən əsas amildir, Əhləbeyt vilayəti. Qəzəb belə bir şeydir ki, ondan uzaqlaşdırır. Görürsən ki, soyuyursan, məhəbbətün zəifləyib, xanım Fatimə ez-Zəhrayə təəccüblənmə. Qəzəbləri yığışdır. Bu qədər ki, qəzəblənirsən, bunun nəticəsi buda olmalıdır. Bu qəzəb səni peyğəmbər ailəsindən uzaqlaşdırır. İmam Rıza əleyhissəlam buyurur: "İnnel abd izə gəziba" läm yara nəfsəhu və cahil qadra min izamil gəzab buyurur ki Allahın bəndəsi qəzəblənəndə özünü unudur öz qadrını bilmir və özünü dəyərləndirmir. Yəni özünə dəyər verən adam qəzəblənməz. Qəzəbin içində bu söz var ki, bunu öz adam özünə deyir ki, mənə yaraşmır. Buna görə Adam özünü deyə dey bir dəqiqə deyən özü özünə deyə. Niyə səevləşməsin? O səbəbə baxanda da xəzərlər çəkməlidir. İmam Rıza buyurur ki, dəyərli adam, özünə qiymət verən adam qəzəvlənməz. Geri gəlmişkəndeyim qəzəbi yaradan bir ünsür də insanın özünə dəyər verməməsidir. Hədisdə ki belə gəldi, bunu deyim. Ümumiyyətlə günahların bir səbəbi də insanın özünə qiymət verməməsidir. İzzət nəfsinin olmamasıdır namazı əvvəl vaxtda qılmır, birsə niyə özünə qiymət vermir. Allah buna dəyər verir. Durca səni gözləyirəm. Gör nə qədər dəyər verir. Durca ibadətə. Sən sənin mənimlə danışmağını intizarındayam. Bu özünə qiymət vermirdiləş. Məni kimdir sayan? Mənim namazımdan nə olacaq? İndi qıldım, sonra qıldım. Göylərdə buna dəyər verirlər bu özünə özünə qiymət vermir. İnsanın görə izzəti olsun və izzətli insan hər ris vurur ki, qəzəb qəzəblənməz. Qəzəb insanı yüngül elir. Qəzəvli insana baxın, däl yoxşur. Adam xəyalət çəkir. Çək onun özünü 5 dəqiqə sonra özünə göstər, vay vay, adam utanır ki, bu mən idim. Adamı dəyərdən salır, qiymətdən salır. Dalıca buyurur ki, fəiza فإذا حافظ نفسه وعرف قدره وسكن غضبه يقولur ki amma özünü qorusa özünü qorusa öz qədrini bilsə və qəzəbini sakil, sakitləşdirsə kanat aqibatu aqibatuhu kə lugmatit tayyibah allati akalaha Dibin ağibəti bilirsiniz nə hal olur? Elə bil ki, qəzəbi boğmaq, elə bil ki, bir ləzzətli bir loxma yeyib, dadlı bir yemək yeyib. Günnəyi nəylə balı. Yəni aczını şirinə çevirir. Onu udmaqla onun aczlığı gedir. Elə bil ləzzətli, ləziz bir yemək yeyib. Beləcə yemək adamı gücləndirir. Qəzəbi boğmaq insanı gücləndirir. Aczını şirinə çevirir. İndi ləzzətinə bax. Qəzəb gələndə Başa sal özü ki, buna görə qəzəblənməyə dəyməz. Sakitləşdir özü. Sonra gör Allah qarşılığında nə qədər sənə ləzzət verir. Çox vaxt uzaq almayım. Bağlıqları necə zəərlədək? Bağlıqları necə zəərlədək? Keçmişdə bunu demişəm. Qısa işarə edib keçirəm üstündən. Biz bir şeyə bağlanmışıqsa, o bağlılığı necə zəəflədək? Bir şeyə bağlanmışıqsa, onu çox yad eləməyək. Bu qayda deyirəm sizə. Çox yad eləməyək. Bağlanmısan, fikirləşdikcə bir şey haqqında enerjin tükənir, ona bağlığun daha da artır. Sənin qəlbin falan şeyə bağlanıb, yaxşı bağlanıb ində özünü öldürməyəcəksən ki, bağlanıb. Bəs nəyinim? Deyir bu bağlığın haqqında oturub düşünmə çox. Çox yad eləmə, zikr eləm onu. Yad eləmək istəyirsən, yaxşı şeyləri yad elə. Cənnətin sonsuz nemətlərini yad elə. Və Allaha böyük bir hünərdir. İnsan otura, düşünə ki, əbədiyyət olacaq, cənnət olacaq, Quran ayələri üzərində düşünə, məni filan şey gözlə. Bax, bunu neçə nəfər eləyir burada. Bu nədən xəbər verir? Baxırsan, görürsən, bir insan bunun fikrindədirsə, çox az adam bunun fikrindədir. Səfası var onun ürəyinin. Amma yox, bağlılıqları var, çatmayıb onlar üzərində hey düşünür. Bir şey yad eləmək bilirsən, nəyə bənzəyir? Günəş işığı necə saçır, bitkilər cüzərir, böyüyür. Və belə bir günəş işığı kimidir. Hansı bağlığın üzərinə saçsa, onu böyüdür stil müsbət bağlılıq olsun. Allaha, Haqq-a, İmam Hüseynə, Həzrət Zəhrayə, Peyğəmbərə ya da ki belə deyək, dünya məhəbbəti, dünya bağlılıqları. Yaxşı, bağlanmısan, çox düşünmə, fikrini başqa işə məşğul elə. Çünki nə qədər düşünürsənsə, bağlılıq başlayır artmağa, böyməyə. Bu televiziya verilişləri ç var. Bu bəzi proqramlarçı var, onların ən böyük xəyanəti budur ki, bu bağlılıqlarımızı artırır və yaxud da olmayan bağlılıqları yaradır bizim daxilimizdə. Nə qədər bağlılığımız dünyaya çox olsa, əsəbimiz də çoxalacaq. Hər şeyə qəzəblənəcək.